Bakıda gənc qızı maşın vurub. Hadisə Xətai rayonunda baş verib. 8 Noyabr prospektində 27 yaşlı Gülənbər Seyidova yolu keçmək istəyərkən avtomobil onu vurub. Ağır bədən xəsarətləri alan yaralı əraziyə çağırılan təcili yardım briqadası tərəfindən xəstəxanaya çatdırılıb. Həkimlər onu əməliyyat edib. Yaralı xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Hadisə yerinə Xətai rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Qəzaya səbəb olan avtomobil cərimə məcəlləsinə yerləşdirilib. Hadisə ilə əlaqədar araşdırma aparılır.